Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə ponçik hazırlayırıq. Elə belə ponçik yox ha, yup yumuşaq, şipşirin, içində də şokoladlı kremi olacaq. Bunun üçün bizə süd, yağ, ilıq su, yumurta, maya, şəkər tozu, duz və un lazımdır. Hər şeydən əvvəl südümüzü ilıq eləyirik. Və stəkandakı suyumuz da ilıq olmalıdır. Bir-birinə qataq, dökək qabımızın içinə. Üzərinə şəkər tozu, maya, mən quru mayadan istifadə edirəm. Sizdə hansı var, ondan da istifadə edə bilərsiniz. Bunu qəşəcə qarışdırıram. Və üzərinə un əlavə edirəm. Unun 3-də 1-ini, hamısını yox. Qəşəcə qarışdırırıq. Topaları qalmasın. Duzumuzu da əlavə edirik. Qoyuruq qalsın, mayalansın. Yəni, acıtma hissəsidir bu. Mayamız qəşəcə qalxsın. 20 dəqiqə keçdi, mayamız bu cürə qalxdı və qalan unu əlavə eləyə bilərik. Unu əlavə eləməmişdən qabaq bir yumurtamızı, ağlı, sarılı, hamısı bir yerdə və 100 ml duru yağımız var, onu da əlavə eləyirik. 100 ml yağımızı əlavə eləyib qarışdırırıq. Qalan unumuzu bir hissəsini əlavə edib qarışdıraq, daha sonra qalanı da əlavə eləmək olar. Yəni, yarı-yarı əlavə eləyəndə daha rahat yoğura bilirsiniz. Hələlik qaşıqla qarışdırırıq. Qaşıqla qarışdırmaq çətinləşəndə əlimizlə başlayırıq yoğurmağa. Gördüyünüz kimi xəmir əlimə yapışır. Bütün barmaqlarım xəmirin içindədir, amma yoğurduqca o, həm qabdan, qabın divarlarından, həm də əlimdən qopur və daha yapışmır. Deməli, xəmirimiz hazırdır. Onu da deyim ki, vaxt demirəm. Burada əməli başda vaxt gedir. 3 dəqiqədən yuxarı yoğuracaqsınız ki, o belə yaxşıca toparlansın. Yox, əgər aparatınız varsa, əlinə yoğurmursunuzsa, elə 3 dəqiqə qoyun. O 3 dəqiqəyə hazır olacaq. Daha sonra üzərini örtürük, qapaqla, çalafanla, dəsmalla, indi hər nə ilə örtürsünüz örtün. Ən azı yarım saat, ən çoxu 1 saat qalmalıdır bu xəmir. Yarım saat kifayət edir, o qalxır, o orada mayalanınca biz kremi hazırlayaq. Krem üçün kakao, şəkər tozu, un, yumurta və 200 ml süd götürürəm, yəni bir stəkan. Bu kifayət eləyəcək, hələ çox da qalacaq. Yəni, çox ola bilər. Qabımıza tökürəm və qoyuram ocağın üstünə südümüz qızsın. Süd biraz ilıqlaşanda üstündən bir azacıq götürüb qaba tökəcəyəm. Süd qızınca bir yumurtanı və şəkər tozunun yarısını yaxşıca çırpıram ki, yumurta iyi gəlməsin sonra kreminizdən. Daha sonra unu əlavə edirəm və yenə də qarışdırıram. Əgər kreminizin qatı olmağını istəyirsinizsə 2 qaşıq, duru olmağını istəyirsinizsə 1 qaşıq yarım undan istifadə edəcəksiniz. Topaların hamısı açılandan sonra bura artıq bir azacıq süd əlavə eləmək olar. Yəni, xəmir kimi də, duru xəmir kimi o açılsın deyənə süd əlavə eləyirik. Lakin bu mərhələdə də kakaonu əlavə eləmək olar və ya südü əlavə eləyib qarışdırandan sonra da əlavə eləmək olar. İndi mən kakaonu əlavə eləyirəm. Bir paket kakaodur, burada 15 qram var. Onu da yaxşıca, yavaş-yavaş qarışdırırıq ki, topası qalmasın. Demək olar ki, bütün ərzaqlardan istifadə elədik. İndi ocağın üstündə qaynayan sütün içinə tökürük və ardasa bir 2 dəqiqə bişiririk.
Gördüyünüz kimi belə qatı bir krem alındı. Lakin bu son deyil. İsti-isti bura bir 20 qram ya 30 qram, baxın öz istəyinizə görə yağ əlavə edin. Və yağ soyuq olsa da, isti də olsa, onu qəşəcə tam əriyənə qədər qarışdırın bu qarışığın içində. Və beləliklə kreminiz hazır olacaq. Qarışdırmaq mütləqdir. Qarışdırmasanız yağ əriyib kreminizi də yəni belə ipək kimi etməz. Qarışdırdıqca o elə bil ki, ipək kimi həm yumuşaq, həm parlaq olur. Bu arada xəmirimiz artıq gəldi, görürsüz. 2 dəfədən çox böyüyüb. Bizə bu kifayətdir. Masanın üstünə un tökürük, xəmiri boşaldırıq və başlayırıq yenə yoğurmağa. Burada yoğurma işi bir azacıq çoxdur. 3 dəqiqə orada yoğurduq, haradasa 1 dəqiqə də burada yoğuracaq. Əslində deyirlər 7 dəqiqə yoğurmaq lazımdır. Mənim 7 dəqiqəyə səbrim çatmır. Yəni 7 dəqiqə olsa o ponçiklər 1-2 dəfə ondan böyük olmalıdır. Qəşəcə yoğururuq və indi bunun altına, üstünə un töküb yayacağım. Mən haradasa yəqin 1 dəqiqə yoğurdum. Xəmirim yumuşaqdır. Yəni bu mərhələdə bunu yoğurmaqdan qorxmayın. Havası qəşəcə çıxmalıdır ki, o sonra siz o ponçiku yiyəndə o sizi turşutmasın. Və bişəndə onun içində iri topalar, iri-iri deşiklər olmasın, xırda-xırda deşiklər olsun, süngər kimi olsun. Qəşəcə indi yayırıq. Gördüyünüz kimi, haradasa 1 cm qalınlığında yaymışam. İndi kimin forması varsa forma ilə, yoxdursa stəkanın ağzı ilə kəsə bilər. Mən həm biraz böyük, həm xırda, indi hası ağlıma gəlsə də, hasına yer olsa daha doğrusu, ondan istifadə edirəm. Siftə kəsəcəyəm biraz xırda, sonra biraz iri, sonra da arada qalan xəmirlərin hasına, iri hasına xırda yerləşir, onunla kəsəcəyəm. Bu arada yağımızı qoyuruq qızsın. Tavada yağın da hündürlüyü haradası 1 cm yarım və ya 1 cm olmaq şərti ilə qoyuruq qızsın. Bir xəmir parçası atıram içinə. Qızdığını görən kimi qalanlarını da əlavə edirəm. Və o üz bu üz qızardırıq. Deməli, sobanızın gücünü az eləyin. Yəni, qazdırsa çox az açın, elektrikdirsə yenə də az açın. Çünki xəmir qalındır, onun ortası pişməlidir. Və nə qədər xoda az olsa, o qədər yaxşı pişər içi. Xəmiri atırsınız, yavaş-yavaş orada köpür, çevirirsiniz. O bursuzu da qızarır. Böyrlərini qızartmamışsanız da olar, ona görə ki, ora artıq pişmiş olur. Baxın, belə ponçiklərimiz alındı. Kremi də şpritsə doldurdum və içinə dolduruyorum. İstəsəz bunu şokoladla eləyə bilərsiniz. Daha doğrusu kakaolu, yəni şokoladlı krem və ya ağ krem və ya heç bir şey də əlavə eləməyib, üstünə şəkər kirşanı səpib bilsəz də çox ləzzətli. Doğrudan da tərifə layiq bir ponçik alınır. Mən çox vaxt ponçik eləmişəm, amma həmişə qorxmuşam ki, o xəmir mayalanandan sonra onu yoğurmayım. Burada isə əksinə. Belə xırdalarını da eləmək olar. Xırdaları da elə kremə batırırıq. Baxın, bu cürə olur. Çox ləzzətli olur. Damlı olur. Üstü xırt-xırtdır. İçi yumşaq süngər kimidir, basırsınız və xəmir elə bil ki, qayıdır. Görürsünüz, nə qədər xırda-xırda deşiklər var xəmirin içində və kremi də məncə kifayət qədərdir, çünki krem şirindir. Üzərinə də şəkər kirşanı əlavə edirik, artıq çayımızı içə bilərik. Mən yoruldum, siz yorulmayasınız. Və məsləhət görürəm, siz də bişirin, hazırlayın. İndi
baxın görün, ölçüsü də adam əlinə götürəndə nə boydadır. Kəsəcəyəm yaxından bir də baxın. Özümüzə olmasa da uşaqlarımıza mütləq nəsə pişirməliyik. Dükandan almaqdansa evdə pişirdiyinizi yesələr daha faydalıdır. Ona görə videonu paylaşın. Qoyun insanlar da evində pişirsin. Balalarına sağlam qıda versin. Həm özünüzə, həm cibinizə, həm balalarınıza xeyri var. Məsləhətlidir. Xoşunuz gəldi, xoşunuz gəldisə paylaşın. Like edin. Suallarınızı verin. Abunə olmayanlar abunə olsun. Və ruzu bərəkətiniz bol olsun. İndidən pişirənlərə nuş olsun. Sağ olun, sağ ola qalın. Yenə də görüşərik.